Ukraynadakı müharibənin ən qaynar nöqtələrindən biri Donetsk vilayətinin Piski kəndidir. Cəbhə xətti bu kənddən keçir. Ukrayna ordusunun əskərləri buradan separatçıların mövqelərini binoklusuz da görürlər. Rusiya meyilli yaraqlılar uzaqdakı həmin iki güllə ətrafında cəmləşiblər. Düşmən bizi qradlardan, mina atanlardan ateşə tutur. Bu oyuncaqları görürsüz, adama dəysə zarafat deyil, nə də bilgə, nə də zirihli jilet köməyinə gəlməz. Yuxarı bax, onların əl işidir. 45 tonluq beton plitələr belə davam gətirmir. Separatçıların ateşi yaxınlıqdakı binaya dəyir. Sağ cinah millətçi təşkilatının könüllüləri dərhal cavab ateşi açırlar. Burada döyüşənlər deyirlər ki, Piski kəndinin müdafiəsi Donetsk aeroportu uğrunda döyüşlərdə strateji əhəmiyyətə malikdir. Biz onları göz açmağa qoymuruq. Bura çox əlverişli mövqedir. Bir balaca hərəkət edən kimi bizim ateş altına düşürlər. Yüksəklikdir deyə biz onları görə bilirik. Onlar isə bizi yox. Odur ki, hücumları səmərə vermir. Piski uğrunda döyüşlərdə evini və dincliyini itirən yerli sakinlərin əksəriyyəti kəndi tərk etməli olub. İndi 2000-lik Piski əhalisindən cəmi 100 nəfəri kənddə qalıb. Onlar tərk edilmiş tikillərdən öz evlərini fərqləndirmək üçün divara yazırlar ki, burada yaşayan var. Heç nə yoxdur, nə su gəlir, nə işıq var, nə də qaz. Qaraçı kimi yaşayırıq. Günəş qalxırsa deməli səhərdir, batırsa deməli axşam. Natalya əslində Piskidə qalıb ki, qonşularına kömək eləsin. Lidiyanın yaşı 70-i addayıb. Əri Petro yataq xəstəsidir. 5 aydır təqaüd ala bilmirlər. Kim nə versə, onunla da dolanırlar. Humanitar yardım paylayanlar bizə bu iki çörək kündəsini verdilər. Hərəmizə biri. Baş açmıram axı, onlar niyə bizə bu əzabı verirlər? Günahımız nədir ki, başımıza bomba yağdırırlar? Petro şəkər xəstəsidir. İnsulini qurtarmaq üzrədir. Amma bilmirlər ki, bu dərmanı haradan alsınlar. Ukrayna hökumətini heç cür başa düşmürük deyirlər. Burada astıqları bayrağı da öz vətəndaşlarının da taleyin ümidinə qoyub çıxıb gediblər.